Müasir İngilis rəssamı xanım Jenny Saville Cambridge'də anadan olmuşdu. İncəsənət məktəbində bakalavra qədər oxudu. Sonra ona Cincinnati Universitetindən oxumaq üçün 6 aylıq stipendiya gəldi. Bu vaxt ərzində Jenny qadın vücudunun təsviri kursunu keçdi. Qadın bədəninə olan həvəsini Jenny Pablo Picasso ilə əlaqələndirir. Təhsilini bitirdikdən sonra Jenny'nin bütün əsərlərini kolleksiyaçı Charles Saatchi aldı və xanım rəssamla 18 aylıq müqavilə bağladı. Bu zaman ərzində Jenny'nin yaratdığı bütün əsərləri yalnız o ala biləcəkdi. Jenny Saville iri maştablı əsərlərin yaradıcısı kimi məşhurdur. Jenny'nin əsərləri həm də sərgi salonlarında nümayiş etdirilir. Jenny Saville'in bu əsəri Sotheby's auksionunda 9 milyon funta satılmışdı. Jenny Saville plastik əməliyyatlarda iştirak etmişdi. Əsərlərində olan qan izi də elə bunun nəticəsidir. Jenny Saville hal-hazırda Oxfordda yaşayır və deyilənlərə görə əsərləri elə emalatxanadan 1 və ya 2 milyon funta alınır.